Rusiyanın Ukraynaya qarşı hərbi təcavüzü başlayandan ən azı 6 hərbi komissarlıq binası yandırılıb. Bu barədə BBC-nin Rusiya xidməti məlumat yayıb. Məlumata görə Rusiyalı gənclər bu hərəkətləri ilə müharibəyə etiraz və döyüşmək istəmədiklərini nümayiş etdirir. Sayt bildirir ki, indiyə qədər Moskva vilayətinin Luxovitsa şəhərində, Voronejdə, Sverdlovsk vilayətinin Berezovski şəhərində, Ivanovsk vilayətinin Şuya şəhərində, Mordoviyada Zubova-Palnaya qəsəbəsində, Nijnevartovsk şəhərində hərbi komissarlığın binasına Molotov kokteyli atılıb. Bəzi hallarda komissarlığının qapısı Ukrayna bayrağı rənglərinə boyanıb. Hərbi komissarlığa hücum edənlərin bəziləri həbs edilib.